Salam, bugünkü dərsimiz alternativ enerji mənbələri haqqında olacaq. Dünya ölkələrinin yanacaq energetika balansında neft, qaz və daş kömürü üstünlüyü təşkil edir ki, elektrik enerji istehsalında əsas hissə İES-lərin və SES-lərin payına düşür. Energetikanın özü iki yerə bölünürdü. Yanacaq faydalı qazıntıların hasilatı və emalı, bura daxildir neft və təbii qaz, daş kömür və qonur kömür, yana, şis və torf. Elektroenergetika dedikdə isə İES-lər, SES-lər, AES-lər, o cümlədən HES-lər, GES-lər, KES-lər və GOES-lər də aid edilir. İstilik elektrik stansiyaları özləri iki yerə bölünürdü. Direslərə və İEM-lərə. Direslərdə yalnız elektrik enerjisi istehsal edilir. İEM-lərdə isə həm elektrik enerjisi, həm də buxar, istilik istehsal edilir. Alternativ enerji mənbələri olan geotermal, qabarma və çəkilmə, külək və günəş enerjisindən istifadə daha çox inkişaf etmiş ölkələr çox xarakterlikdir ki, belə ki, bu mənbələrdən istifadə həm küllü miqdarda vəsait, həm də ixtisaslı kadrların mövcudluğunu tələb edir. Günəş şüalarından istilik və elektrik enerjisi HES-lərdə əldə edilir ki, bu tükənməyən günəş energetikası və yaxud da helioenergetika adlanır. Helioenergetikadan istifadədə ən çox ABŞ-dır, Fransadır, İtaliya və Yaponiya xüsusilə fərqlənir. Hazırda dünyada 100-dən çox iri HES-lər mövcuddur ki, onlardan da ən iriləri ABŞ-ın Kaliforniya ştatında yerləşən Ivanpah Solar, Star, Topaz və Sunlight Farmdır. Günəş enerjisindən istifadə etməklə suyun qızdırılmasında sadə üsulu, deyə bilər ki, qədim zamanlardan insanlara məlumdur ki, 19-cu əsrin sonlarından başlayaraq mənzilləri isti su ilə təmin etmək üçün binaların üstündən deyə bilər, daha mükəmməl günəş kollektorları quraşdırılmağa başlandı və günəş kollektoru məişətdə qaz balonlarına əvəz edirdi ki, müasir dövrdə isə kollektorlardan daha çox istifadə edən ölkələr Çindir, Yaponiyadır, Aralıq dənizi sahil ölkələr deyə bilərik, İtaliya, İspaniya, Türkiyə, Misir, Yunanistan, İsrail kimi ölkələr geniş istifadə edirlər. Qabarma çəkilmə stansiyaları isə bu stansiyalarda enerji almaq üçün körfəzin və çayın mənsəbində deməli quraşdırılır. Qabarma çəkilmə zamanı su sahilə doğru irəli-geri hərəkət etdikcə turbinlər işə düşür və yaranan enerji xüsusi qurular vasitəsilə elektrik enerjisinə çevrilir. Belə stansiyalar daha çox Fransa, Böyük Britaniya, Rusiya, Kanadada, Çində, ABŞ-da və Hindistanda mövcuddur. Külək elektrik stansiyaları enerjini hava axınlarından alır və bu stansiyaların normal fəaliyyət göstərməsi üçün küləyin sürətinin 4,5 metr/saniyə olması vacibdir və külək enerjisi Danimarka və Niderlandın yanacaq energetika balansında əsas yer tutur. Yerin daxili enerjisi isə GOES-lərdə elektrik enerjisinə çevrilir ki, bu sayədə fərqlənən ölkələr isə ABŞ, Rusiya, Filippin, Yaponiya, Yeni Zelandiya, İtaliya və İslandiyadır.